Bu günlərdə çalışdığım şirkətdə belə bir kuryoz hadisə baş verdi. Ən inandığım, ən güvəndiyim işçim işdən ayrılası oldu. Bu elə bir zamanı təsadüf etdi ki, işin, necə deyərlər, ən ağır bir zamanı idi və bizə yeni işçi tələb olunurdu. Bu məsələdə ən önəmlisi də o idi ki, adam özünə güvən itirmişdi. Artıq gələcəyi üçün adamın heç bir planı qalmamışdı. Qorxurdu. Bir nahar fasiləsində təsadüfən yaranan sadəcə bir söhbət adamın düşüncələrini tamamilə dəyişdi. Ən önəmli olan özgüvəni yerini tapdı. Adam ağır yükün altına girərək dəyişilə bilməyən işi dəyişdi və nəticə özünü gözləməyə qoymadı. İndi isə sən də düşün. O adam 20 dəqiqə ərzində inandısa, güvəndisə, dəyişdisə və ən əhəmiyyətlisi də odur ki, bacardısa, sən niyə bacarmayasan?